Dövlət İmtihan Mərkəzinin sədri Məleykə Abbaszadə yaxın vaxtlarda istifaya göndəriləcək. Dövlət İmtihan Mərkəzinin sədri ilə bağlı qərar sentyabrın ilk 10 günlüyündə elan olunacağı deyilir. Muğan TV Yeni Sabah Azərbaycanından xəbər verir ki, xanım Abbaszadə ilə bağlı mövqe qətiləşib. Bu ilin keçirilən buraxılış və birinci blok imtihanlarından sonra şikayətlərin kütləvi xarakter alması bu sektorda dəyişiklikləri qaçılmaz edib. İqtidar düşərgəsində Məleykə Abbaszadənin təxminən 30 il davam edən hakimiyyətinə son qoyulmasının vaxtı çatdığına dair yekdil mövqe var. Məlumatlı şəxs Məleykə Abbaszadəni əvəzləyəcək şəxsin kimliyini də açıqlayıb. Onun sözlərinə görə Məleykə Abbaszadənin vəzifəsi Elm və Təhsil Naziri Emin Əmrullayevə həvalə olunacaq. Məktəblərdəki negativ halların ictimailəşməsindən sonra sürətlə nüfuzdan düşən gənc nazirin bu təyinata özünün xilası kimi baxdığı deyilir. Əmrullayevin karyerası ilə bağlı yeni qərarın yeni tədris ili başlayana kimi veriləcəyi gözlənilir. Röya Ağayeva, Anar Məmmədov, Cavid Əhmədov, Muğan TV.